COVID ilə mübarizəni səmərəli hesab etmirəm və düşünürəm ki, burada ciddi bir idarəçilik problemi yarandı və bu üçün də Səhiyyə Nazirliyi və təbib arasında olan münasibətlərlə əlaqəli ola bilər. Çünki bir mərkəzdən idarə olunma, bir mərkəzdən də ki, koordinasiya prosesi həyata keçirilmədi. Düzdür, müsbət tərəflər də var, müəyyən işlər görülübdür, yeni klinika yaradılıbdır və yeni klinikada həqiqətən də COVID-li xəstələrin müalicə olunması tam şəffaf və eyni zamanda heç bir xərc olmadan bütün xərclər dövlətin büdcəsindən maliyyələşdirmə şərti ilə həyata keçirilir və orada hansısa bir korrusiyadan, rüşvətdən da danışmağa dəymir. Və eyni zamanda Fövqəladə Hallar Nazirliyinin modul tipli xəstəxanası, digər modul tipli xəstəxanalarda da bu şəraiti görmək mümkündür. Amma bütün ərazilər üzrə bu barədə danışmaq olmur. Çünki xüsusilə regionlarda yerləşmiş xəstəxanaların həm infrastruktur vəziyyəti, həm restoranla təminatı, həm tibbi personalla təminatında ciddi problemlər var. Haradasa oktyabrın 11-i məndə buru öskürək başladı. Ayın 13-ü artıq qızdırmam qalxıb. Bu müddət ərzində həm halsızlığım var idi, həm də bütün əzəllərim ağrıyırdı. Qızdırmam qalxan kimi mən başa düşdüm ki, bu çox güman ki, virus ola bilər. Və ayın 15-i, 14-ü mən 103-ə zəng vurdum və öz simptomlarımı danışdım. Əslində, evin şəraitində müalicə alan xəstələr Səhiyyə Nazirliyinin himayədəsindədir də, belə deyək. Çünki təbib əsasən ağır xəstələrə baxırlar, yəni xəstəxanalara yerləşdirilən ağır xəstələrə nəzarət edirlər. Mənə bir dəfə zəng vurmuşdular təbibdən, oradan mənə bildirdilər ki, sizin testiniz pozitiv çıxdı. Ondan sonra bu qurumdan mənim heç bir əlaqəm yox idi. Bir neçə dəfə 11 saylı poliklinikada sahə həkimi zəng vurub soruşmuşdu vəziyyətimi. Amma belə, yəni karantin bitəndən sonra ondan sonra heç kim mənlə əlaqə saxlayıb soruşmadı. Yəni mənim vəziyyətim ümumiyyətlə necədir və nəyə ehtiyacım var. Bilirsiniz, ilk günlər ola bilsin ki, birinci mərhələdə müəyyən problemlər yaşandı, amma sonradan hökumət də nəzərə aldı və modul tipli xəstəxanalar tikdi. Zığda bilirsiniz ki, böyük bir həcmdə palatalarla zəngin modul tipli xəstəxana mövcuddur Fövqəladə Hallar Nazirliyinin nəzdində və bu xəstəxanalar Azərbaycanda konkret bir yerə hesablanıb. Deyək ki, bu olsun 10 min, 20 min, axı xəstə sayı günü-gündən artır. Əgər
günə 3000, 4000 xəstə olsa onun 5 günü kifayətdir ki, həmin çarpayla doldursun. Və belə bir kütləvi yoluxma şəraitində dünyanın heç bir ölkəsində xəstəxanalar bu qədər xəstəni tuta bilməz. Heç Amerikada, başqa ölkələrdə də. Ona görə də məcburi zərurət yaranır ki, xəstələrin bir hissəsi ambulator şəraitdə müalicə olunsun. Bəli, bizdə boşluq nədən ibarət? Bizdə boşluq ondan ibarət ki, ambulator xidmətlə stasionar xidmət arasında uzlaşma məsələlərində problem var. Məsələn, poliklinikalarda sağ həkimlərin bu işə cəlb olunması, sistemin təşkil olunması, əhalinin zənglərinə cavab verilməsi, onlarla mütəmadi əlaqə saxlanması, ambulator xəstələrin nəzarət edilməsi, onların lazım anda stasionara köçürmə imkanının araşdırılması, bütün bunlar xeyli problemlidir, xeyli boşluqlar var bu məsələdə. Bəli, mən onunla razıyam. Bu məsələlər qaydaya salınmalıdır, nizamlanmalıdır. Çünki nizamlanmayan məsələlər problem yaradır xəstələrin gecikdirilməsində, ağırlaşmasında və bu da əlbəttə pandemiyadan daha çox işçilərlə çıxmağa şərait yarada bilər.